Armen Sarkissyan Ermənistan prezidenti postunu tərk etməyə hazırdır. Erməni mətbuatına istinadlı xəbər verilir ki, Armen Sarkissyan ölkədə islahatların sürətləndirilməsi üçün Ermənistan prezidenti postunu tərk etməyə hazırdır. Ermənistan yeni konstitusiya qəbul etsə, mən bir saniyə belə vəzifədə qalmayacağam. Əgər bu ölkənin inkişafına mane olarsa, mütləq gedəcəm. Sarkissyan Spectator World nəşrinə müsahibəsində deyib. Azərbaycanın ancaq neft hesabına güclü olduğunu deyən Sarkissyan unutdur ki, Azərbaycanın həm də düzgün formalaşmış dövlətçiliyi, nizami-intizamlı ordusu, müdrik xalqı və güclü lideri var. Ermənistan xilas xalqlar axtarmamalı, öz gələcəyinə cavabdeh olmalıdır. Öz gücündən istifadə etməyən xalqi heç bir kənar dəstək dirçəltməz. Azərbaycan neft gəlirlərinə görə daha güclüdür. Gələcəkdə neft dəyərindən düşəndə nə olacaq? Sarkisyan sərəsəmləyi